Hər kəsə salam, hər vaxtınız xeyir. Bu gün bu videonu sevinçli stilə, qürur hissi ilə səsləndirirəm. 28 il sonra Şuşada yenidən azan səsi eşidiləcək. Şuşanın Azərbaycan tarixinin xüsusi yeri vardır. Bu bizim qədim tarixi şəhərlərimizdəndir. Əsrlər boyu Azərbaycanlılar Şuşada yaşayıb, qurub-yaradıb. Şuşanın nəyincə Azərbaycanın, bütün Qafqazın incisidir. Ancaq mənfur düşmən Şuşanı işğal altında saxlamaqla bizim mədəni irsimizə böyük zərbə vurdu. Bizim tarixi adı lərimizi dağıtdı, bizim məscidlərimizi dağıtdı, təkkir etdi. Amma Azərbaycan ordusu düşmənin birliklərini pozdu, onları öz hiylələrində boğdu. Allah vətənim və əsgərlərimizi qorusun. Qarabağ Azərbaycandır.